Pe, güzellik de güzellik, maşallah. Maşallah olsun. Hörmətli izləyicilər, bugün oktyabrın 17-si, 10-cu ay 2022-ci. Buyurun, baxın, belə qoyunlar satılır. 212 baş heyvandı, 30-u balalıdır, qalan da boğaz. Buyurun, bax. Təmiz belə qan sol. Baxın, bax. Bir de o, bir de o, bax. 31 oldu bunda. Hörmətli izləyicilər, çoxsu da birinci, ikinci qarla qoyunlardır. Demək olar ki, hamısı cavan heyvandır. Qoça baxın, qoça, hörmətli izləyicilər. Təmiz beyləqan sortu. Bax, budur. Bəh. Ay maşallah, ay maşallah, ay maşallah. Ay maşallah. Maşallah, maşallah olsun. Maşallah olsun. Maşallah olsun, maşallah. Birinci, ikinci qar. Yəni bir yaşı var da. Bu gedə görə.